Mən Yeganə Ramazanova ADA Universitetinin Qazax mərkəzində Dövlət İdarəetməsi üzrə magistr təhsili alıram. Qazax Tarix Diyarşünaslıq Muzeyində olarkən mənim diqqətimi bir afişa çəkdi. Qazax Dövlət Dram Teatrında 1989-cu ildə ilk dəfə Bəxtiyar Vahabzadənin Dar ağacı faciəsi səhnəyə qoyulmuşdu. Bu əsər mənə bir həqiqəti xatırlatdı. Dövlət, xalq, ədalət, şəffaflıq uğrunda mübarizə aparan bir vətəndaş sonda ölümlə üz-üzə qalsa da, dar ağacından asılsa da, öz prinsiplərindən dönmürsə, mənəvi cəhətdən qalib sayılır. Bugün mən də bu səssiz mübarizənin bir parçasıyam. Dövlət qulluğunda çalışaraq azad, ədalətli və daha şəffaf cəmiyyətin qurulmasında iştirak edirəm. Amma gəlin etiraf edək. Bəzən insanlar dövlət qurumlarına etimad etmirlər, məlumat almaqda çətinlik çəkirlər. Məmur-vətəndaş münasibətlərində, dövlət-cəmiyyət ünsiyyətində müəyyən problemlər, boşluqlar mövcuddur. Mən bu boşluqları müasir dövrün dar ağacları adlandırardım. İctimaiyyətlə əlaqələr üzrə bir mütəxəssis kimi mənim vəzifəm bu boşluqları aradan qaldırmaqdır. Hər zaman təcrübəm məni bir suala daha çox yönəldib. Necə daha düzgün, daha şəffaf və daha anlaşılan bir kommunikasiya qurmaq olar? Çünki cəmiyyətin ehtiyacı yalnız informasiya deyil, doğru informasiya, doğru tərzdə təqdim olunmuş informasiyadır və bu prosesin təməlində etimad dayanır. Mən səhnənin önündə olmaya bilərəm, lakin pərdə arxasında daha səssiz bir səhnədə danışan bir səs olaraq çalışıram. Dövlət siyasətini vətəndaşlara düzgün çatdırmaq üçün. Mən sözün gücünə inananlardanam. Çünki idarəetmənin uğuru təkcə qanunlarda, strategiyada deyil, mədəniyyət, münasibət və ünsiyyətdədir. Peter Drucker deyirdi, "Culture is strategy for breakfast." Yəni, strategiya nə qədər yaxşı olsa da, onu daşıyan mədəniyyət zəifdirsə, nəticə ola bilməz. Əgər sən də sözün gücünə inananlardansansa, susmaq əvəzinə danışmaq, izləyici olmaq əvəzinə iştirak etmək istəyirsənsə, dövlət qulluğu sənin də yolun ola bilər. Mən bu səhnədəyəm. Səni də bu səhnədə görmək istəyirəm.